Aztelekom Məhdud Məsuliyyətli Cəmiyyət tərəfindən Aztelefon adlı yeni bir layihə hazırlanıb. Bu xidmətin vasitəsilə abunəçilər stasionar telefon nömrələrini xaricə daşıya biləcəklər. Stasionar telefonlara gələn zəngin abunəçi həmən zənglərə əl telefonu ilə cavab vermək üçün yaradılan bir şəraitdir. Yəni abunəçi harda olmağından asılı olmayaraq evinə gələn zəng onun əl telefonuna gələcək və əl telefonu vasitəsilə həmən evə gələn zənglərə cavab verə bilir. Əsas özəlliyi odur ki, başqa rayonda olsam belə, xaricdə olsam belə, Şəkidən mənə gələn zənglər pulsuzdur. Yəni abunəçi ev telefonumu yığırsa, həmən zəng yönəlir əl telefonuma. Əl telefonumda pulsuz danışa bilirəm. Eyni zamanda xidmət sayəsində mobil telefon istifadəçiləri ev telefon abunəçiləri ilə istədikləri qədər pulsuz danışa biləcəklər. Həmin abunəçi digər rayonların ərazisindən mobil telefon vasitəsilə öz rayonundakı ev telefonlarına zəng vurduqda isə 1 dəqiqəsi 5 qəpikdən ödəniş aparılacaq. Aztelefonun digər üstün cəhəti isə artıq roaming xidmətinə ehtiyacın qalmamasıdır. Bunun ən böyük üstünlüklərindən biri odur ki, xaricə gedən zaman roamingdən bildiyimiz kimi roaming xidməti biraz bahalıdır. Roamingdən istifadə etməyə ehtiyac yoxdur. Yəni əl telefonuna gələn zəng internet üzərindən ötürüləcək abunəçiyə fərqi yoxdur. Onun olduğu bölgədən ona zəng gəlirsə, xaricdə olmağına baxmayaraq yenə də pulsuz danışa biləsidir. Hazırlanan yeni proqramdan istifadə ancaq smartfon telefonlarında mümkün olacaq. Həmin telefonda internetin olması isə vacib şərtdir. Qeyd edək ki, xidmətin aylıq istifadə haqqı 20 manatdır. Aztelekom bu ilin mart ayında da yeni layihə təqdim etmişdi. Bu isə nömrələrin daşınması ilə bağlı idi. 2015-ci il mart ayının 1-dən istifadə mart ayının 1-dən başlayaraq Aztelekom MMC öz abunəçilərinə Bakı nömrələrini rayonlarda istifadə etmə şəraiti yaratmışdır. Deməli, bu nədir? Yəni 585-lə başlayan nömrələr idi. Abunəçi qoşulurdu, yenə də yəni qoşula bilər. Bakı nömrəsini rayonlarda Bakı nömrəsi alır və həmən Bakı nömrəsi ilə bütün bölgələrimizə pulsuz zəng eləyə bilər, ayda 15 manat ödəmə şərti ilə. Yəqin ki, əhalinin bu cür sərfəli proqramlardan xəbərsiz olması nəticəsində hələlik istifadə edənlər yoxdur. Bundan sonra qoşulmaq istəyənlər isə Aztelekom Məhdud Məsuliyyətli Cəmiyyətin şöbələrinə müraciət edə bilərlər.